Naxçıvan Muxtar Respublikasının Kəngərli rayonunda erkən nikahın qarşısı alınıb. Naxçıvanın Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsi fevralın 24-də Kəngərli rayonunun Xoç kənd sakini 16 yaşlı ad və soyad şərti olaraq Məmmədova Xatirə Məmmədqızı və Xoç kənd sakini 22 yaşlı Həsənov Həsən Hüseynoğlunun qaçırması barədə məlumat əldə edib. Komitə məsələyə dərhal reaksiya verərək qanuna müvafiq araşdırılması və Məmmədova Xatirənin ailəsinin yanına qaytarılması istiqamətində Kəngərli rayon icra hakimiyyəti yanında yetkinlik yaşına çatmayanların işləri və hüquqlarının müdafiəsi üzrə komissiya və rayon polis şöbəsinin ailə əməkdaşları ilə birgə tədbirlər görülüb, müvafiq ünvana baxış keçirilib. Hər iki tərəfin valideynlərinin də iştirakı ilə qanunvericiliyin tələblərinə uyğun söhbət aparılaraq yetkinlik yaşına çatmayan Məmmədova Xatirə Məmmədqızı ailəsinin yanına qaytarılıb.